Azad İqtisadiyyatı Yardım İctimai Birliyi Parkın Otelində mülkiyyət hüquqi və Bakıdakı söküntülərin statistikası mövzusunda dinləmələr keçirib və bu məsələyə dair hesabat təqdim edib. Dinləmələr Bakıdakı söküntülərdə mülkiyyət hüququnun pozulması məsələlərinə həsr edilib. Birliyin rəhbəri Zöhrab İsmail 2006-cı ildən bu yana paytaxtda söküntülər aparıldığını, söküntülərin əsasən şəhərin mərkəzi hissəsinə əhatə etdiyini deyib. Bu söküntülər nəticəsində 3915 ailə qanunsuz olaraq mənzilindən, evindən, obyektindən məhrum edilib. Bu isə aşağı-yuxarı 16 min nəfər vətəndaşın hüququnun tapdanması deməkdir. Bu rəqəmin bütün söküntüləri əhatə etmədiyi, evlərini itirənlərin sayının göstəriləndən çox olduğu nəzərə çarpır. İlk dəfə olaraq 2009-cu ildə Xudor ərazisində bu proses başladı. Çox maraqlıdır ki, burada hansısa bir sərəncam da yox idi. Sadəcə bir dövlət təyinatlı bir iqamətgah dikilirdi və onun ətrafında olan iki tərəfində, həm Xan Şuşinski tərəfdə olan tərəfdə, eyni zamanda keçmiş Karl Marx, Ziya Bünyalov prospekti tərəfdə binalar, evlər uçurulmağa başladı. Bundan sonra bu proses daha da genişləndi və Fəhlə prospektinin genişləndirilməsi zamanı bu hallar arası gəlindi. Heydər Əliyev adına bir mərkəz dikildi keçmiş Səttərxan zavodunun ərazisində və onun ətrafında binalar sökülməyə başladı. Qış parkı adı altında 5 mərtəbədən Heydər Əliyev sarayına qədər olan ərazinin sökülməsi başladı. Qanunsuz söküntülərin əsas fiquru Bakı Şəhər İcra Hakimiyyəti icra başçısı Hacı Bala Abutalıbov və onun verdiyi əsaslı sərəncamlar olduğu bildirilib. Bu məsələdə məhkəmələr haqlı tərəfin sakinlərin deyil, Bakı Şəhər İcra Hakimiyyətinin mövqeyini müdafiə edir. Vəkil Şəfa Cəmalzadə hüquqları pozulan vətəndaşların məhkəmə çəkişmələrindən söz alıb. Hazırda dövlət, neft şirkəti neftli ərazilərdə tikilən evlərin sökülməsi haqda məhkəmə iddiaları qaldı. Belə sahələrdə tikilmiş 22 minə yaxın evin 15 mininin sökülməsi barədə məhkəmə qərarı var. Daha 7 min evin sökülməsinə qərar verilməsinə hazırlıq gedir. Baxmayaraq ki, dövlət başçısı İlham Əliyev sənədsiz evlərin qısa müddətdə sənədləşdirilməsi haqda aidiyyatı dövlət qurumlarına tapşırıqlar verib. Belə evlərin sayı 500 mindən çox. Bu məsələdə vətəndaşların təkcə mülkiyyət hüquqları pozulmayıb, evlərin qanunsuz sökülməsinə etiraz edən, buna müqavimət göstərən vətəndaşlar polis tərəfindən döyülüb, əsassız həbslərə məruz qalıblar, sağlamlıqlarını itiriblər. Ədalətsiz kompensasiyalar vətəndaşların sosial şəraitini yaxşılaşdırmağa kömək etməyib, əksinə daha pis vəziyyətə salıb. Müzakirələr zamanı problemə baxışda fərqli münasibət yaranıb, belə ki, bir çoxları problemi hüquqi müstəvidə həll etməyin mümkünlüyünü iddia ediblər. Ən pis halda Avropa məhkəməsinə çıxmaqla həlli yolunu Bəziləri isə bunun siyasi məsələ olduğunu, həlli yolunun isə mövcud iqtidarın hakimiyyətdən getməsindən keçdiyini vurğulayıblar.